Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının Baş İdarəsinin tabiliyində olan büdcədən maliyyələşdirilən qurumlarında çalışan dövlət qulluqçusu olmayan mülki işçilərin vahid tarif cədvəli üzrə aylıq vəzifə maaşlarının məbləğləri yeni readikasiyada təsdiq edilib. Oxu24.com xəbər verir ki, Baş Nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Maliyyə Nazirliyinə tapşırılıb ki, qərarın icrası ilə əlaqədar tələb olunan əlavə vəsaitin maliyyələşdirilməsini Azərbaycan Respublikasının 2023-cü ilin dövlət büdcəsində müvafiq məqsədlər üçün nəzərdə tutulmuş vəsaitlər hesabına həyata keçirilsin. Qərar 2023-cü ilin yanvarın 1-dən tətbiq edilir.